Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Binəqədi yolunun üstündə fövqəladən keçəndən sonra belə bir 2 otaqlı, 3 otaqlı düzəlmə həyət evi satılır. Biz hazırda evin içərisindəyik. Ev tam təmirlə olunub veriləcək. Yəni bura həm mətbəx olacaq, həm o ev olacaq. Bura sanitar qovşağıdır. Bura yataq otağıdır. Bura uşaq otağıdır. Yəni hər tərəfi iki daşdan tikilib. Tam təmir olunub veriləcək. Yəni həyətə bir dənə maşın girəcək. Bura evin həyətidir. Darvazası qoyulacaq. Yəni ağ, qara daş döşənəcək həyətə. Yəni fundament karkazlı evdir. Dediyim kimi tam təmirli olacaq. 20 min qabaqca, ayda 1000 manat. Evin qiyməti 55 mindir. Faizsiz kreditdir. Heç bir sənəd tələb olunmur. Yoldan hardasa 300-350 metr arası var. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.